Salam yoldaşlar. Mən Rəhim müəllim Fərzəli. Riyaziyyat RF kanalında sizi xoş gördük. Bundan öncəki inteqral dərs videosunda, yəni iki hissəyə bölmüşdüm bu dərsi. Birincisində biz sadəcə ibtədaî funksiyaların tapılması, yəni qeyri-müəyyən inteqralların hesablanmasını öyrənmişdik. Burda isə müəyyən inteqralların hesablanmasını öyrənirik və müəyyən inteqralların vasitəsi ilə bəzi fiqurların həcmlərinin və sahələrini tapmağı öyrənəcəyik. Başlayaq dərsimizin izahına. Deməli, qeyri-müəyyən inteqral dedikdə biz inteqral bizə inteqral işarəsi içərisində belə deyək ki, bir funksiya verilirdi. Biz bunu hesabladıqda belə başa düşürük ki, elə bir funksiya tapmalıyıq ki, həmin funksiyanın törəməsi bizə inteqral işarəsi içərisindəki funksiyanı versin. Yəni sinus x + C formasında, yəni müəyyən bir sabitin törəmələri bizə kosinus x funksiyasını verir. Və inteqral işarəsinin yuxarı və aşağı hissəsində də heç bir ədəd olmur. İndi isə müəyyən inteqral başa düşürük. Müəyyən inteqral yəni daha çox dediyimiz kimi həcm və sahələrin hesablanması üçün nəzərdə tutulub. Ümumiyyətlə nə deyir, nə başa düşürük müəyyən inteqral dedikdə? Tutaq ki, hər hansı bir dənə f(x) funksiyasının qrafiki verilib. Bu qrafiki e, cürbəcür formalarda verilib. Mən bu formada olanını götürdüm. Deyək ki, bu bizə hər hansı bir AB parçasında verilib. A B parçasında. Yəni x üçrə ən sol nöqtəsi A-dır, ən sağ nöqtəsi isə B-dir. Yəni f(x) funksiyasını, yəni qrafik başqa cür davam edə bilər solqa və ya sağa. AB parçası içərisində bu formada bizə verilib. İndi biz <laughs> integral, tutaq ki, bu da olsun hansısa fx. İntegral fx dx dedikdə, dediyimiz ki, bayaq dediyimiz kimi elə bir funksiya başa düşürdük ki, onun törəməsi bizə fx-i versin. İntegralın aşağı hissəsinə a, yuxarı hissəsinə isə b yazdım. Yəni a-dan b-yə qədər integral fx dx dedikdə, ab parçası ilə AB parçasında, daha doğrusu AB parçasında f(x) funksiyasının qrafiki ilə ox oxu arasında qalan bu sahə başa düşülür. Yəni bu AB inteqral f(x) dx dedikdə biz bu çətirlənmiş hissənin e, sahəsini başa düşürük. Fikir verdinizsə, qrafik yalnız yuxarı hissədədir. İndi buna birazdan Yəni x oxundan yuxarı hissədə y-nin müsbət olduğu yerdədir. Bir anda biraz da buna aydınlıq verəcəyəm. Və Newton-Leibniz e, düsturu dediyimiz bir düsturla belə bir hesablamalar aparırıq. Tutaq ki e, böyük f(x)la ipdahi funksiyanı işarə edirdik, f(x). Qlaşın artıq buradan sərbəst sət nəzərdə tutulmur. İpdahi funksiyanı hesabladıq, tutaqcə hansısa bir f(x)dir. Həmin ipdahi funksiyası f funksiyanı Deməli, yuxarı sərhəddə, yəni B nöqtəsində, inteqralda indi A ilə B-nin yeri dəyişik də ola bilər də. Biz B-dəkindən A-dakını çıxırıq. F həmin o ipdətimsə B nöqtəsində hesablayırıq, A nöqtəsində hesablayırıq. B nöqtəsindəki qiymətindən A nöqtəsindəki qiymətin çıxırıq və bu zaman A-dan B-yə f(x)dx başa düşürük. Yəni qısaca bu artıq oldu müəyyən inteqral, çünki inteqralın aşağı və yuxarısında müəyyən bir ədədlər verilmişdir parça bizə məlum idi. Müəyyən inteqral dedikdə biz bu ifadəni başa düşürük. Buna isə Newton-Leibniz düsturu deyirlər. Deməli, və bu qiymət həmişə fiqurun sahəsi ilə üst-üstə düşməyə bilər. Onlara birazdan daha dəqiq aydınlıq gətirə bilərik. İndi nəyin haqqında danışaq? Gördünüz, ibtəhay funksiyanın çərçivəsində ümumi şəkildə axı e z sabiti olurdu. Burduq c sabiti yoxdur. Çünki c sabiti bunun da içində var, bunun da içində var, çıxanda yoxa çıxır. Yəni sadəcə artıq həmin o inteqral tapandan sonra üzərinə bir dənə c gəlirdi. Onu unuduruq. Yoxdur. Sadəcə və sadəcə hesablayırıq müəyyən b nöqtəsində hesablayırıq. Həmin o verilən ipday funt tapıram ipday funksiyanı b nöqtəsində hesablayıram, a nöqtəsində hesablayıram, b-dəki qiymətindən a-dakı qiymətini çıxıram. Və bu ə e, belə deyək. AB parçasında f(x) ilə ox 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 Yəni bu sadə məntiqi var. A nöqtəsindən A nöqtəsinə qədər, yəni elə məsələn bu nöqtədə sahə təbii ki nə olacaq? Hissə nə olacaq? 0 olacaq, çünki orada heç bir hissədən söhbət gedə bilmirik. Və ya belə qısaca A-dan B-yə qədər olan inteqralla B-dən A-ya qədər olan inteqral əks ədədlərdir. Məsələn, e diyək ki biz 0.7 parçasında bir müəyyən inteqralı hesabladıq. Aldıq cavabını 18. Bəs yaxşı 7 0-dan nə olacaq? Onca da -18. Yəni bu başa düşülür. Yoldaşlar burada belə bir ə, həmçinin buna bəzən əyri xəttli trapesiya da deyirlər. Daha çox əyri xəttli trapesiyaların sahəsi tapılması məsələsini yəni çıxırmaq yəni inteqral. Burada belə bir ə, vacib məqam var. Mən y-ların müsbət olduğu hissədə deməli belədir y-ların müsbət olduğu hissədə bir şəkil çəcəm, qrafik çəcəyəm. Məsələn elə bayaq çəkdiyimi çəkirəm bura. Baxın, bu hissədə indi bu 0.73 parçasıdır, 9 12 parçası nədir? Əhəmiyyətli deyil. O parçada siz inteqralı hesabladıqdan sonra cavabı alacaqsınız 0-dan böyük bir ədəd. Yəni müsbət bir yerdədir. 19.36, 7 kök altında 5, yəni P vurulsun kök altında 93 və s. və s. Müsbət PD alacaqsınız. Yəni bu hissəni bir müsbət ədəd olaraq tapacaxsınız. Amma y-nin mənfi olduğu hissədə, məsələn, şəklim tutaq ki, belə verilib. Məsələn, və ya qrafik belədir. Sə, bu inteqralı hesabladıqda, inteqralı deyir amma inteqralı hesabladıqda alacaqsan cavabı -18. İntegralın cavabı -18-də, əhəla. Amma səndən sahəni istədikdə nə başa düşəcəksən? Götərəcəksən müsbət 18. Məsələn, inteqralı hesablayacaqsan, cavabı alacaqsan mənfi köçə altda 98, sahə nə olar? Müsbət köçə altda 98. Yəni bu inteqralların cavabı mənfi ədədlərdir. Səndən inteqral istəyirsə nə aldın? Bittidir, qutardı. Bu inteqralların cavabı isə müsbət ədədlərdir. Lakin sahə dediyində sən yalnız mütləq qiymətlərini, yəni modulları, müsbətlərini başa düşəcəksən. Yəni bu hissədə biraz diqqətli olmaq lazımdır. Məsələn, gəlin çox sadə bir gedişət edək. İntegral belə deyək, sinüs x 0-dan pi bölünsün 2-yə qədər. Nə deməkdir bu? 0 pi bölü 2 ip parçasında sinus x funksiyasının qrafiki ilə ox oxu arasında qalan hissənin sahəsi deməkdir bu. Ədədi qiyməti. Bunu gəlin hesablayaq. Yəni heç nə şəkilməkdə heç bir ehtiyacım yoxdur. Mənə belə bir inteqral veriblər və mən bunu otururam, hesablayıram. Sinus x nəyin törəməsidir? Mənfi, deməli kosinus x-ın 0-dan xaləyə qədər 0-dan pi/2-yə qədər. İndi e, nəyin edirik burada? Bayaq dediyimiz kimi mənfi qalsın qrafda. Newton-Leibniz düsturunu öyrə. Kosinus funksiyasını pi/2-də hesablayırıq, kosinus funksiyasını 0-da hesablayırıq və bu qiymətdən, bu qiyməti çıxırıq. Kosinusun 90 dərəcədəki qiyməti nəyə bərabərdir? 0-a bərabərdir. 0-daki qiyməti 1-ə bərabərdir. -1-in mənfi mənfisi müsbət 1. İndi gəlin bunun həndəsi mənasını başa düşməyə çalışaq. O zaman mən sinx funksiyasının qrafikini biraz çovutdulsa çəkməyə çalışdım. Bu sinx-in qrafiki olsun. Demə. Sinx funksiyasının qrafikini harda çəkmiş oldum? E, qrafiklərin xüsusiyyətini bilirsənsə, bilirsən ki, bura 2π-dir, 0-dan 2π-yə bir periyoddur. Burada mən 2 pi idi. Yoldaşlar, mən sıfırdan pi bölü 2'ye ya sinus x dx hesabladım. Burada da pi bölünsün. Aha, sıfırdan pi bölü 2'ye kadar hesabladım. Bu biraz maraqsız oldu. Çünkü bura pi nöqtəsidir. Gəlin bunu sıfırdan pi'ye kadar hesablayaq. Daha maraqlı olsun. Sıfırdan pi'ye kadar. Sıfırdan pi'ye kadar. Kosinusun e, pi'deki qiyməti. Kosinusun 180'deki qiyməti nə bərabər idi? Demək, cosinusun 180 dəki qiyməti mənfi 1 idi, də səhv eləmirəmsə. -2, mənfi mənfisi müsbət 2. Hə. 0-dan pi-yə qədər e, sinus x dx inteqralının cavabı 2 oldu. Bu nə deməkdir? Bu o deməkdir ki, 0-dan pi-yə qədər deməli sinus x funksiyasının qrafiki ilə OX oxu arasında qalan hissənin sahəsinin ədədi qiyməti 2-dir. Yəni baxın, bu çətrxlədiyim hissənin sahəsi 2-yə bərabərdir. Və biz bu əyrilərin mənim şəklimdən elə olmadığı görsənər, amma bu əyrilərin simmetrik olduğunu bilirik də. Yəni bu da elə əyri xəttdir, bu da eyni xəttdir, bu da eyni xəttdir və s. eyni xəttdir. E, sonra gəlin belə danışaq. Burada mənfi pi nöqtəsidir də. Əgər sən mənfi 2-dən mənfi p-yə qədər inteqralı hesablasan, yenə cavab 2 alacaqsan. Yəni bu hissənin də sahəsi 2-yə bərabərdir. Lakin yoldaşlar, p-dən 2p-yə qədər inteqralı hesabladıqda bunu özümüz yerimizdə hesablayıb e, məsələyə əmin ola bilərik. Əgər mən 0-dən p-dən 2p-yə qədər hesabladıqda, yəni bu sahəni hesabladıqda, inteqralın cavabını alacam mənfi 2. Lakin sahə mənfi ola bilməz. Yəni sənə deyirlər ki, inteqralı hesabla, cavabı nə aldı? Nol oldu, bitdi getdi. Yox, əgər sənə deyir ki, P2P ə, P2P parçasında sinus oxu ilə, sinus oxunu, belə deyək, sinüs funksiyasının qrafiki ilə ox ox arasında qalan hissənin sahəsini tap, inteqralı hesablayırsan, cavabı alırsan -2, amma sahəni götürürsən, müsbət 2-də. Hə, modla səbət bir də onu mənfəsalatma ehtiyac deyil ən gözəllidir. Sahəni hesabladım, inteqralsatın cavabını tapdım. -2 mənim misalımın cavab, yəni buranın sahəsi yenə oldu müsbət 2. Yenə bax buranın sahəsi nədir? İntegralı -2-dir, amma sahə dedikdə yenə onun müsbətini başa düşürük. Onda gəlin belə bir cəni şək gedək, belə bir. Məsələn, integral yazaq deyirəm ki, -p-dən p-yə qədər inteqralı hesablamaq istəyirəm. -p-dən p-yə qədər sinus x dx-i hesablamaq istəyirəm. Bu inteqralın cavabı şəkildən çox rahat görsənərdi. Yəni buranın inteqralı -2 idi, buranın inteqralı müsbət 2 idi. Yəni məntiqim mənə deyir ki, elə burdan bura qədər yaranan sahə nə deməkdir? Burdakı sahə üstdəyil burdakı sahə. O zaman Belə bir düstur yaza bilərəm. Baxın, tutaq ki, bizə AB parçası verilib. AB parçasına daxil olan ixtiyari bir dənə C ədədi götürürəm. Yəni AB parçasının içərisində ürəyim istəyən bir dənə nöqtə götürürəm. Mənim A-dan B-yə qədər olan inteqralım elə A-dan C-yə qədər olan inteqralım üstə C-dən B-yə qədər olan inteqralıma bərabər. Nə yəni, çox sadə bir məntiqdir. Məsələn, -π-dan nisbət π-yə qədər olan inteqral, -π-dan 0-a qədər olan inteqral üstə 0-dan π-yə qədər olan inteqral. Niyə 0 köçtdim? Başqa ədəd götürə bilməzdim? Niyə götürə bilərdi? -π/2. -π-dan -π/2-yə qədər olan inteqral üstə -π/2-dən π-yə qədər olan inteqral. Amma niyə mən bunu 0-dan ayırdım? Çünki bu hissədə inteqralın qiyməti müsbətdir. Bu hissədə inteqralın qiyməti isə deməli mənfidir. Bu iki hissəni buldum, sol sahəni tapdım, sağ sahəni tapdım və onları topladım. O zaman yoldaşlar, -P-dən P-yə qədər sinüs x dx-in inteqralının cavabını artıq bayaq bunu hesablamışam deyə. İndi hesablamama gərək yoxdur. Çünki bura mənfidir, bura müsbət 2-dir. Misalın cavabı nə olar? -2 üstə müsbət 2 0-dır. Deməli, burada belə bir şey çıxdı ortaya. Əgər funksiya tək funksiyadsa, mən bilirəm ki, ə, tək funksiyadsa belə əgər hissələrə bölünmüşdüsə, onun ə, x oxundan sağ tərəfdə yaratdığı hissə ilə sol tərəfdə də dostu y oxundan sağ tərəfdə və sol tərəfdə yaratdığı hissələr koordinat başlanğıcının əsin simmetrikdir axı. Bir tərəfi müsbətdirsə, bir tərəfi mənfidir. Demək ki, heç bunu hesablamama gərək yoxdur. Bunun cavabı həmişə 0-dır. Onda belə bir məsələ çıxır ortaya. Əgər f(x) funksiyası tək funksiyatsa, yəni tək funksiya artıq nədir? Bunun haqqında ətraflı dərslərdə danışmışıq biz. Funksiya tək funksiyatsa, 0-ı daxilini alan, 0-a nəzərən simmetrik parçada, yəni hər hansı bir mənfi a, müsbət a parçasında, təbii ki, mənfi a, müsbət a parçasında Ə, 0 daxildir. -7, +7, -pi bölü +pi daxil isə deməli 0-a daxildir. Mənfi, -a, +a f(x) dx = 0. Artıq bunun hesablanmğa gərək yoxdur. Məsələn sinüs funksiyası tək funksiya idi. 0-dan pi-yə qədərki hissə ilə -pi-dən 0-a qədərki hissə bir-birinin əksi idi. O inteqralın cavabı oldu 0. Amma cüt funksiya olsa nə çıxacaq ortaya? Məsələn gəlin təqribi bir qrafikdir. Məsələn elə kosinusun bu hissəsini çəkdim. Kosinusun hansı hissəsidir bu? Kosinus 90 dərəcə mənfi 90-dan müsbət 90-əvəsinə çəkdim də. Təbii ki, bu hissə elə bu hissəyə bərabərdir. Onda belə çıxır ki, cüt funksiya 0-ı daxilində olan simmetrik parçada 2 dənə eyni qiymətini alır. Deməli, f(x) funksiyası cütdüsə 0-ı daxilində olan simmetrik parçada -a-dan +a-ya qədər f(x)dx-i, yəni mən bu bütövü hesablamaqdansa, bu rəmi hesablayıb vururam 2-yə. Yəni 2 vur 0-dan a-ya qədər f(x)dx. Eee, gəlin bu hissənin nöqtəsini qoyaq. Biz nə danışırıq səhərdən? Biz funksiyanın qrafikinin ox oxu ilə yaradtdığı hissənin sahəsində. Bu da dedik ki, Newton-Leibniz üsulu ilə hesablanacaq. Yəni sadəcə qeyrüməyən, deməli inteqralı hesablayacaqsınız. Daha sonra isə nə edəcəksiniz? Onu götürəcəksiniz. Yuxarı sərhəddi hesablayacaqsınız. Yəni qeyrüməyən inteqral hesablananda yuxarı sərhəddi hesablandı, aşağı sərhəddi hesablandı, yuxarıdakı qiymətdən aşağı qiymət çıxıldı, qətər və tək funksiya olanda xüsusi halda simmetrik parçada verilibsə inteqralın cavabı 0-dır, cüt funksiya olduqda isə bir hissənin sahəsini tapıb 2-yə vura bilərik. İndi gəlin bunun son olaraq belə bir nöqtəsini qoyaq. Yəni inteqral hesablamaq hissəsi asandır da, sahə hesablamaq hissəsi. İndi təq ki müəyyən bir funksiya verilib, biz bunun qrafikini çəkmişik və ya unsuzda çəkilib verilib, dəxrə yoxdur ən yəni, əhəngli bir hissədir. Mənə deyirlər ki, tutaq ki, bu hansısə bir fx funksiyasıdır. Yere gəlmişsən. Toplumun bütün inteqral izahları hamısı çəkilib. Məsələn, topluda müəyyən inteqral Newton-Leibniz düsturunun misallarına baxmaq isteyenlər bu kanaldan bu videoları əldə edə bilərlər. Linkin isə videonun aşağısında yerləşir. İndi tutaq ki, bu hissə verilib bizə. Mənə deyir ki, bizə deyir ki, bu fiqurun Məsələn, AB parçasında yenə bir AB parçası olsun. fx funksiyasının ox oxu ilə arasında qalan hissənin sahəsini tap. Yəni əgər boşsa sənə A-dan B-yə qədər fx(x) soruşularsa, burada heç bir problem yoxdur. Sadəcə ipsay funksiyanı B-dən hesablayacaqsan, A-dan hesablayacaqsan və b-dəki qiymətdən a-dakı qiyməti çıxacaqsın. Amma sahə yerində problem olur. Çünki məsələn, atıram. Bura sahəsi 3-dür. Bu aşağı hissənin isə inteqralını səl hesablayıb -7, -1. Nədirsə mənfi bir şey alacaqsan. Buranı da deyək ki, 13 tapacaqsan. Ona görə bu inteqral sənə verəcək 3 13. 16 - 7 = 9. İntegral sənə 9 verəcək. Başım bunun sahəsinin 9 olmadığını bilirəm. 3 burada var, 13 burada var, 16, 7 də burada var, 23. Bunu nəzəriyyələrdə bizə modul olaraq təqdim edirlər, amma modulu açanda bir yorucu olur biraz. Müsbət olduğu hissədə başqa məntiq, olduğu hissədə başqa açırıq. Onda əylə nəyinirsən, funksiyanın sıfırlarını tapırsan. Yəni o x oxu ilə çəkişmə nöqtə, 0-a bərabər olan hissələri. Tapdığın sıfırları Məsələn, tutaq ki, gəlir bir dənə C nöqtəsində 0-a bərabərdir, bir dəfə də D nöqtəsində 0-a bərabərdir. Onda nə edirsən yoldaş? Bu sahəni, sahəni yenə deyirəm, hesablamaq üçün S bərabərdir. Bu sahəni hesablamaq üçün A-dan C-yə inteqralı hesablayırsan, A-dan C-yə f(x) dx, sonra C-dən D-yə inteqralı hesablayırsan, C-dən D-yə f(x) dx. Sonra D-B-yə integral hesablayırsan, D-B əfiksdiiks. Bu A-dan C-yə olanla D-dan B-yə olanı toplayırsan. Çünki onların cavabı məsələn birinin cavabı 3dür, birinin cavabı 1 olsun toplayırsan. Amma C-dən D-yə olan cavab mənfidir çünki y-in mənfi olduğu hissədə bəyidir. Onunsa oradan çıxırsan və ya ayrı-ayrı hesablayırsan, bu cavabların mütləq qiymətlərini toplayırsan. Bitdi getdi. Burdakı əsas məntiq budur. Bu nə idi? Hər hansı bir funksiyanın o x oxu ilə əmələ gətirdiyi hissənin sahəsini tapılması. Bu belə. Deməli, indi isə yoldaşlar gəlirik işimizin ikinci mərhələsinə. Yəni bu mətalədə demək ancaq funksiyanın qrafiki ilə o x oxu arasındakı bu sahəyə baxdıq. İndi isə iki əyriyin indi burada 3 funksiya ola bilər və s. əsas iki funksiya arasında qalan hissənin sahəsini tapmaqdan söhbət gedir. Məsələn, tutaq ki, belə bir sıradan bir məsələn, funksiya qrafikə çəkdim və belə bir gəlin digərini başqa rənglə çəkək. Bir qara rəngdə, biri də qırmızı rənglə iki dənə qrafik çəkdim. Qara rəngdə olan qrafikimizin adını qoyaq e f(x) qırmızınınsa adını qoyaq şx və bunlar gördüyünüz kimi müəyyən bir yerdə kəsişdilər. Birinci kəsişmə nöqtəsinin adını qoyaq a, ikinci kəsişmə nöqtəsinin adını qoyaq b. Konkret olaraq ağlımızda bunu qeyd edirik. Bu standart tədrisatımızdır. İki funksiyanın arasında qalan hissənin sahəsini tapmaq istəyirsənsə Onların kəsişmə nöqtəsini tapmalısan. Biz də bilirik də funksiyaların kəsişmə nöqtəsini tapmaq üçün sistem tənliyi həll etməliyik və ya daha konkret y-ları bərabərləşdirib, yəni f(x)-nı j(x)-ə bərabərləşdirib tənliyi həll edib köklər tapmalıyıq. Bu f(x) və j(x) bərabərləşdirdim, kökləri tapdım, biri a-dır, biri b. İndi burdakı hissənin sahəsini tapmaq istəyirəm. Buna dair topluda çoxlu misalları var və bu misalların hamısını e, izah etmişik. Dəyiyim kimi videonun aşağıda aşağısındakı linkdən gedib misal nömrələrinə baxa bilərsiz. Necə hesablayacağıq bunu? İntegral onların kəsişmə nöqtəsi üzrə A-dan B-yə. Loreldildə belə deyirik. Yuxarıdakı funksiyanın funksiyadan aşağıdakı funksiyanı çıxıb inteqrallayırıq. Yəni yuxarıda olan hansı ki qırmızı xətt. Yəni şəhli çəkmək məsləhətdir. Amma çəkmirsənsə nəyin yərsən? hə bir parça sığm da bir nöqtə götürərsən. Məsələn 3 7 parçasıdsa mənim rəyim istiq 4-ü götürürəm, nə bilim 5.3-ü götürürəm və sair. Bu nöqtədə J funksiyasını da hesablayarsan. F funksiyasını da hesablayarsan. Də, təbii ki, böyük olan yuxarıdadır. O böyükdən kiçiyi çıxarsan, yəni yuxarıdakından yuxarıdakı qırmızı idi Jx, aşağıdakını çıxarsan Fx dx Bu inteqralın cavabı. Sənə bu xətlədiyim hissənin sahəsini verəcək. Yəni iki funksiya bir-biri ilə kəsişirsə, iki dəyər nöqtədə onların arasındakı qalan hissənin sahəsini belə tapa bilərsən. Və bu necə asol olması e, olması axı deyil. Yəni yuxarıdakıdan aşağıya çıxacaqsan və çox sadə mantiqi var. Uşaqlar, e, yoldaşlar daha doğrusu, jx inteqralı, yəni a-dan b-yə qədər jx inteqralı sizə bu qırmızı hissəni verir. Görürsünüzmü? Bu qırmızı hissəni verir. Yəni qırmızı xəttli funksiya ilə ox ox arasında qalan hissəni verir. İntegralın mənası bu idi. O qara rəngli integral, yəni f(x) integrali isə sizə bu hissənin integrali, təbii ki, o bütövdən bu hissəni çıxanda geriyə olan arasında qalan hissə olacaq. Bitdi getdi. İndi burada qarışıq belə bir məqam ola bilər ki, Artı koordinat sistemini hələ çəkmirəm. Ta ki funksiyanın qrafiki deyək, belədir. Mən nöqtələr çox olsun deyə belə əcəyb şəkildə çəkirəm. E, gəlin bunun birini qırmızı ilə göstərək. Ta ki bu olsun fx funksiyası olsun fx funksiyası. Bu mavi də olsun deyək ki jx funksiyası jx funksiyası deyək ki, koordinat sistemimizdə olsun belə ad nə sistemimizdə olsun belə. Mən bu əyrilər bunu biz rahat çəkək. Bir 20 dəqiqə izah etdim. Deməli belə çəkirəm. Mhm, belə olsun. Ya da hətta belə olsun, nə fərqi varcı? İndi bu baxın başqa sahədə soruşula bilər ha bizdə. Biz danışırıq bu iki funksiyanın arasında qalan hissənin sahəsindən. Təbii ki, yoldaşlar, bu nədir? Həmin hissələrdən biri buradır, həmin hissələrdən biri buradır, həmin hissələrdən biri buradır, həmin hissələrdən biri isə buradır. <coughs> bu hissəyə baxaq. Parçanın nöqtəsi olsun, deyək ki, bura A olsun, bu nöqtənin koordinatı B olsun bu nöqtənin koordinatı C olsun, bu nöqtənin koordinatı D olsun. Bu nöqtənin də koordinatı X-i, absisi Y olsun. Görürsən ki, AB parçasında qırmızı mavidən yuxarıdadır. BC parçasında mavi qırmızından yuxarıdadır. CD parçasında yenə qırmızı mavidən yuxarıdadır. DE parçasında yenə mavi qırmızından yuxarıdadır. O zaman sən bu sahəni tapmaq üçün nə edəmsən? AB parçası üzrə Nəyin inteqralını hesablamasan? Yuxarıda olandan aşağıdakı o, olan, böyükdən kiçiyi çıxmalısan da, AB parçası üzrə yuxarıda olan hansıdır? F-dir. F çıxılsın J-ni inteqrallayacaqsan. BC parçası üzrə isə yenə mavi qırmızıdan yuxarıdadır. O zaman J-dən F-i çıxacaqsan, inteqrallayacaqsan. Təzədən CD parçası üzrə qırmızı mavidən yuxarıdadır. Qırmızı olan F idi. CD parçası üzrə F-dən J-ni çıxıb inteqral yazacsan. Və DE parçası üzrə isə DE parçası üzrə isə yenə mavi qırmızıdan yuxarıdadır. Yəni J-dən F-i çıxıb inteqral yazacaksən də böyükdən kiçiyi çıxdıqdıya bütün bu inteqralların hamısının cavabı müsbətdir. Qısamın toplayacağısın olacaq bu hissələrin sahəsi belə biticətdir. İki əyri arasında qalan hissənin sahəsini bu gedişatla tapa bilərik. Elə belə sıradan bir nümunə göstərək. Məsələn, deyək ki, y bərabərdir x kvadratı funksiyası ilə y = x³ xəttləri ilə məhdudlaşmış hissənin sahəsini tapaq. Nə deməkdir məhdudlaşmış? Onların arasında qalan hissəcə. Yəni x² funksiyasının qrafiki ilə x³ funksiyasının qrafikləri ilə məhdudlaşmış hissə. Mən təqribən bunların axı qrafiklərini çox rahat bilirəm. Şəkli çəkid özümdə belə bir hissiyə gedirəm. Bunu bilirəm. x³-ün qrafikinin də belə olduğunu bilirəm və bilirəm ki, 0 ilə 1 arasındakı ədədlərin, deməli, kvadratları, onların kublarından böyükdür. Yəni 0 ilə 1 arasında kub funksiya kvadratik funksiyadan aşağıda qalacaq. Grafik oldu belə. Düzdürmü? Düzcəktir məncə. 0 ilə 1 arasında kublar kvadratdan fərqli də aşağıda oldu. O zaman bu xətlərlə məhdudlaşan hissə uşaqlar, baxın. Və bu hissəd. O bu hissəd. Mən onu biri əzbər bilirdim də, indi əzbərləndil ki, əvvəl kəşmə nöqtəsini tapaq. O zaman nə edəcəyik bu funksiyanı digərinə bərabərləşdirəcək. Atdım bu tərəfə x kvadratı ortaq vuruq çıxartdım. x - 1 = 0. Tənliyin bir kökü 0-dır, bir kökü 1-dir. Deməli, bu xətlərin kəşmə nöqtələrinin absisləri nədir? 0 və 1. O zaman inteqral 0-dan 1-ə qədər yuxarıdakından aşağıdakını çıxırsan. Yəni şəkillər, qrafiklərin xassələrini bildirdim. Şəkil çəkəndən sonra görürəm ki, parabola kubikdən yuxarıdadır. Amma bu təkcə bilmirəm. Mən 0-1 arasında bir ədəd götürürəm. Məsələn 1/2. 1/2-nin kvadratı eləyir 1/4, kubu eləyir 1/8. 1/4-ün 1/8-dən -də böyük olduğunu öyrə. Deməli, böyük olan kvadratikdir, yuxarıda olan kvadratikdir, kvadratikdən kubiki çıxıb inteqrallamalıyam. Başlayıram hesablamaya. X kvadratının inteqral funksiyası nədir? X kubu bölünsüz. X kubunun da nədir? X üstü 4 bölünsüz 4. Keçirəm nəyə? Newton-Leibnizə. Bir nöqtəsində hesablayanda nə olur? 1/3 - 1/4. O yazdığım ifadəni 0-da hesablayanda nə olur? 0 - 0. 0 - 0. 1/3-dən 1/4 çıxanda nə oldu? 12-də 12-də 1. Yəni o hissənin sahəsinin ədədi qiyməti 12-də 1-dir. Yəni sənin koordinat sistemində ölçü santimetrlə verilərsə, yəni bu 0-lar, 1-lər santimetrlər olsa, sahə olacaq 12-də 1 santimetr kvadrat. E, metrlə verilirsə 12-də 1 metr kvadrat, nə bilim desimetrlə verilirsə 12-də 1 desimetr kvadrat və s. Bitdi getdi burada başqa bir şeyə cərək e, yoxdur. Buların çox versiyaları var. Təbii ki, bu daha çox praktikliyə aiddir. Son olaraq, demə, inteqral, ümumiyyətlə inteqral sifətədək geniş bir mövzudur. Əgər e, qismət olsa, kimləcə ki, riyazət müəllimliyi ilə və ya digər, məsələn, kompüter elmləri ilə əlaqəli və ya deyək ki, inşa e, mühəndisliyi ilə əlaqəli ixtisaslara qəbul olsa gələcək də onları inteqralın çox çunan tətbiqləri göstərəcəklər. İntegralın vasitəsilə həcmlər, sahələr, səf eləmişə qüvvə, momentlər və s. hesablamada çox tətbiqi olduğu nöqtələr var. Hətta inteqral tətbiq eləyib biz çox xətləri sadələşdirə bilərdik. YouTube-da buna aid bir nümunə də göstərmişdi. kifayət qədər böyük bir məsələdir. Diferensial tənliklərin həllərində birbaşa inteqrallardan istifadə olunur bizə daha çox sahə və həcm lazımdır. Biz sahə hissəsinin vacib qismlərini getdik. İndi baxaq həcm məsələsinə. Həcm məsələsində belə bir bir şey deyək, yenə tutaq ki AB parçasında hər hansı bir dənə əyri verilib, yəni funksiyanın müəyyən bir hissəsi verilib. Bir anlıq məntiq olaraq düşünək ki bu belə bir xətti başlayır, belə fırlanmağa ox oxu ətrafında. Yəni həmin o əyri AB parçasında ox oxu ətrafında başlayır fırlanmağa. Məsələn, o belə deyək, fırlanan belə düz xətt verilsə, o fırlanan nə olacaq? Fırlanan orada bir dənə təbii ki, konus yaradacaq. Yəni belə təqribi. Həmin o hissənin həcmini necə tapırlar? Məsələn, f(x) funksiyasının AB parçasında ki, qrafiki O oxuq ətrafında fırlanmasının alınan cismin həcmini necə hesablayacağıq? V bərabərdir pi vurulsun a-dan b-yə qədər fırlanan nədir? fx artıq fx yox f-in kvadratı x indi x bitdi getdi. Yəni hər hansı bir əyri oxuq sox ətrafında fırlanırsa onun kvadratını inteqrallayırıq a b parçası üzrə Newton-Leibniz düsturunu tətbiq edirik. P-yə vururuq, onu fırlanmadan ox oxu ilə arasında qalan hissənin həcmini tapmış oluruq. Eee, məsələn, buna dair bir nümunəyə baxaq. Məsələn, x kubu funksiyası olsun. y bərabərdir x kubu funksiyasının 1 2 parçasındakı hissəsinin OX oxu ətrafında fırlanmasından alınan cismin həcmini tapaq. Yonda isə söhbət 2 birik parçasından. Mənə bu hissə belədir. Və bu hissə maraqlıdır. Yəni qalan digər hissələr mənə maraqlı deyil. Baxın, bu hissə maraqlıdır. Bu hissə təqribən fırlandığıda belə bir cisim yaranar da, yəni belə bir təqribi belə bir cisim yaranar. Bu cismin biz həcmini necə tapırıq? V bərabərdir pi vurulsun 1-dən 2-yə qədər fırlanan funksiya nə idi? x kubu. kvadratı, yəni x üstü 6 dx tutardıcək. Bu da e, pi qalsın qrafda x üstü 7/7-nin 1-dən 2-yə qədər olan hissəsidir. P-ə qıraqda 2-ni qoydum yerinə. Deməli 2 üstü 7 128 etməli idi. 7 də 128 - 7 də 1 2 üstü 7 128 etdilər. Səhv eləməmişəm isə 127 oldu. 127 P böl 7. 127 P böl 7. Məsələn yenə ölçü sistemi bizə santimetrlə verilərsə əzmi tapıldığını öyrəcək 127 p/7 sm³ vəsəl. Deməli yoldaşlar, bunlar əsas nəzəri hissələridir. Yəni xəttlə ox ox arasında qalan sahə necə hesablanır və ya iki əyri arasında qalan sahə necə hesablanır və ya həcm necə hesablanır? Bunları nəzəriyyə hissəsidir. Praktika hissəsi, misal hissəsi üçün isə siz təqdimatdakı misalları işləsəniz işte, daha yaxşı olar dediyim kimi videonun aşağı qismində çoxlu sayda misal nümunələri yerləşdirdim. Yəni az misal nümunəsi göstərdiyimi düşünən yoldaşlar girib orada digər misallara baxa bilərlər. Ümidvaram ki, nəsə köməyimiz ola bildi. Növbəti videoları görmək üçün kanala abunə ola bilərsiniz. Həmçinin auditoriyamızın böyüməsi üçün videoları paylaşara bilərsiz. Sağ olun, özünüzə yaxşı baxın.